Bəxtəvər rayonunda oğurluq deməli başarılı ki. Mənim əlimdə video çəkilişlər var. Şücaət, digərləri və rəisin əməlləri. Niyə araşdırılmır? Murad Əli babayı. Canın üçün qardaşının polkovnik olmasına, o harda axıra qədər işləməsinə arxeyn olma. Kanalımıza Ağdam rayon sakini Əzamin Mamedov müraciət edərək Bərdə rayon polis şöbəsinin rəisi Murad Əli Babayevin işinin öhdəsindən gələ bilmədiyini, polislərin qanunsuz hərəkətləri ilə bağlı vətəndaşların etdiyi şikayətləri ört-basdır etdiyini, faktları gizlətdiyini bildirir. Şikayətçi deyir ki, Bərdədə özbaşınalıq, oğurluq baş alıb gedir və bütün bunları Murad Əli vəzifədə olan qardaşına güvənərək heç kimdən çəkinmədən edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı Əzamin bəyin öz dilindən eşidək. Bildirirəm ki, Bərdə rayon polis şöbəsində mənim kifayət qədər ərizələrim var. Belə ki, Bərdə rayon polis şöbəsinin rəisi Murad Əli Babayev işin öhdəsindən gələ bildi. Onu bu əməllərində çox sayda şikayət vermişəm. Şikayətini götürür, araşdırması əvəzinə cavab verir ki, güya araşdırılıb, dəli var, fakt heç bir sübuta getirilməyib. Əksinə, mənim əlimdə video çəkilişlər var, şikayətlərdir. Bərdə rayon yol polisinin əməkdaşı Sücayət, indi onun obyektə maskasız daxil olmasını və Elgünün obyektə, digər polis zabitinin obyektə maskasız daxil olmasının əməllərində verdiyim şikayətlər Bərdə rayon polis şöbəsi rəisi Murad Əliyev babayevin sayəsində qəsdən gizlədilir. Təəssüflər olsun ki, mənim verdiyim ərizələr Daxili İşlər Nazirliyinin Baş İmək Təhlükəsizlik İdarəsində Mehman adlı əməkdaş mənə cavab verir və onun icraçının telefonunda 012-590-7054 telefonu qoyur ki, güya nəraz qalan dələqə saxlayıb, bu növrəyə zəng etsən də iki sutkadı cavab gəlmir. Bərdə rayonunda oğurluq deməli başarılı gedir. Ağayev Habil var, Mehdili kəndindən mal etib götür ki, nə üçün başlayıb rədd edib. Niyə rədd edirsən? Cinayət döyür, qapıdan damın qapısı qırılıb mal oğurlar. Bu cinayət görür Murad Əli Babayev. Bərdə rayonu Kərməli kəndində İskəndər Ağur Qırahimin malları uğurlanıb, müstəntib mətib götür ki, nə üçün başlamasını rədd edib. Bu cinayət ki deyil. Deməli, İlqar var, Mahmudov. İlqar 31 avqust 2021-ci ildə bıçaqlanıb. Mənim şikayətimdən sonra iyulun, oktyabrın 7-sində cinayət başlanıb. Bu o deməkdir ki, şikayətlər Bərdə rayon rəisinin marağı ilə araşdırılır. Əgər rəisin marağı yoxsa, şikayət araşdırılır. Və digər 2 avqustda bıçaqlanma hadisəsi olub. Həmin bıçaqlanma hadisəsində hal-hazırda cinayətçi başlanmaması Röşən Abbasova cavab verilmir. Bir sözlə Bərdə rayon polis şöbəsi rəisi Murad Əli Babayev polis şöbəsini özəlləşdirib. Maraqlısı budur ki, yeni analogiya tətbiq ediblər. Mən bilmirəm, bu Cənab Vilayət Eyvazov baxışdan nazir birinci mamir işləyən vaxtı çox yüksək səviyyədə iş gedirdi. Cənab nazir təyin olunandan bəri Bərdə polis şöbəsi işləmir. Çox haqsızlıqlar baş alıb gedir. Öz maraqlarına cavab verirlər. Nazirliklə danışıb əlaqə saxlayırlar. Hə, sən belə bir cavab ver. Araşdırma sübuta yetirmir. Mənim əlimdə video çəkilişlər var. Şücaət, digərləri və rəisin əməlləri. Niyə araşdırılmır? Nəyə araşdırılmır? Mənim izahatım alınmıyır. Murad Əli Babayev, canın üçün qardaşının polkovnik olmasına, o harda axıra qədər işləməsinə arxeyn olma. Sənin bu qanunsuz əməllərini, səni heç kəs əməllərindən qutara bilməyəcək. Bunu birbaşa yadında saxla. Bilirsən hansı işləri görürsən. Narkomaniya baş alıb gedir. Niyə Gəncə gəlib tutur? Niyə Bakı gəlib başbaşa ikilət gərində rəzi tutur aparır? Sən harada yatmışsan? Ölmüsən. Ölmüsən, sən elə bir əkbərdən polis şöbəsi rəisi ölübdür. İstintaqda tam bilirsən nə vəziyyətləri. Əməliyyatçılar yox vəziyyətindədir. Əgər həqiqətən də Bərdədəsən, Murad Əli Babayev obyektlərdən hesab almırsansa, onda sual olunur. Obyektlərə niyə maskasız daxil olma davam edir və sənin polis əməkdaşlar özlərinin maskasız daxil olur. Xahiş edirəm, Ləyət Eyvazovdan, Bərdə rayon polis şöbəsində bu qanunsuzluğa son qoyulsun. Murad Əli Babayevə klişalıq eləyən və digər qanunsuz əməllərə son qoyulsun. Çox maraqlıdır, Daxili İşlər Nazirliyinin elektron poçtuna verilən şikayətlər nəticəsiz qaldı. 102 xidmətinə zəng eləyirsən, istəyir örtbas, yeni analogiya tətbiq ediblər, yeni analogiya. Hə, araşdırdım, mənim zatım almasın, nəyə araşdırmısan? Mənim şahidim əlimdə olan video çəkilişlər, baxılmıyorsa, nəyə araşdırmısan? Bu cür nazirlik, cəmaatlara, orada olan nazirin özü yox, bəzi nazirin əməkdaşları biganə edilər. Murad Əli Babayevlə ələqiyə girib, Bərdə rayonunda haqsızlığı baş alıb gedir. Bu hörmətli məyyapın üzvüyəm, hörmətli prezidentimizə, cərrah nazirə deyərəm ki, tam xəyanətdir. Ölüm olsun belələrinə ki, bu boyda vəzifənin möhtəsindən gələ bilmir. O yer ezan edilir, işləyən gəlsin, işləsin də. Mənim Murad Əli Babayevin özünə şəxsi heç bir ədavətim yoxdur. Sadəcə və rayonda olan haqsızlıq, qanunsuzluğu qəbul edə bilmirəm. Mən ictimai nəzarətimlə üzvüyəm.
Ona göre de prezidentimize destek olacağım. Murad Ali Babayev kimi şəxslər, vətəndaşları narazı salmaqla heç nə vail olmayacak. Yaşasın Azərbaycan Respublikası prezidenti, ölüm olsun belə məmurlarla ki vətəndaşları incidir. Prezident vətəndaşlığın məmurluğu yaratmaz deyil. Bunlar vətəndaşlıqlar, vətəndaşların şikayetini alovlandırırlar. Ayıb olsun, çox ayıb olsun.